Mən Yolçuyev Talih, Kəhər oğlu. Nə? Kəhər? Yox, Kələntər. Üzr istəyirəm. Kəhər idi, Kələntər idi. Nəsə, yalancılara, xırdatılığa getməyək, əsas üçün mən. Mən Yolçuyev Talih, Kəhər oğlu. 1980-ci ildə kəllə beyin travması ilə anadol olmuşam. Ona kəhər olur. Mənim o vaxtı qoz ağasına yıxılıbdır. Özüm Baş Dövlət Universitetinin memarlıq və inşaat politexnik ixtisası üzrə diplom almışam, bitirmişəm. O şeydə 25 yaşında dostlarım hədiyə gətmişlər, diplom verirlər. Svoz kuruk. 2003-cü ildə atamı bitirmişəm. Allah rəhmət eləsin. Ölənlər üzərə. 2004-də əm bitirmişəm. Allah rəhmət eləsin. 2005-də day bitirmişəm. Allah rəhmət eləsin. 2006-da birbirini əm bitirmişəm. Allah rəhmət eləsin. O rəhməti getmişdi, o rüsədə getmişdi. Getdi şeyləri, tapsı getdi, o alə baxılmıyor. Yaxşı, davam elə görəyim. Sonra nə itirmişəm? Ləyəqətimi, yox, itirməyə şeylə, şəxsiyyət vərəqəmi bir də bitirmişdim, onu qəsdi şeylə verir. 2010-cu ildə atam itirmişəm. Birdən görür. Özbək, deyirin, atamı 2003-də itirmişəm. Yox, ben atamı 2003'de itirmişim. Burası atam itirmişim, sonra anam dözmədi. O dərdə dözəmədi, başta da havalanmışdı, ikiniz də vəri getdi. O kişiyi getirdi, 2010'da bir başka iki ata itirmişim. İndi qoyur, mənim deyir ki, qonşuda səbəb iki yamanı alamadım. Birdən görməyin. Birdən görməyin, sən mənə iş yerlərindən danışın, atalarından danışma ki. Hər işləmişsən, nə işlə məşğul olursan, onlardan danışmıyorum. Və sizə tə. Onun özü də bir kariyer, adı yaxşı.